Naxçıvanın Daxili İşlər Soru. Naziri necə təyin olunur? Naxçıvanın Daxili İşlər Nazirini vilayət Eyvazov təyin edir? Yox, Vasif Talıbov. Vasif Talıbov özü şəxsən təyin edib. Yox, 2017-ci ildə... Vasifin necədir? Yəni, formal olaraq. Dəhb burasındadır ki, prosedur yoxdur. Azərbaycan qanunvericiliyinə görə ora İlham Əliyev təyin eləyə bilər, belə deyək, naziri. Naxçıvanın konstitusiyasına görə Naxçıvan təyin eləyə bilər. Siz təsəvvür edirsiniz, o qədər boşluq var ki, o qanunda. Bir-birinə o qədər zidd maddələr var. Məsələ, belə deyək, Azərbaycan konstitusiyasının 7-ci maddəsinə görə Azərbaycan hüquqi dövlətdir, Azərbaycan demokratik dövlətdir, Azərbaycan dünyavi dövlətdir və Azərbaycan unitar dövlətdir, düzdür. Amma Naxçıvan Muxtar Respublikasınadır onda. Çünki Muxtar Respublika olanda bu artıq federal tərkib deməkdir. Bax, bir dənə maddə bu pozulur. Sonra Azərbaycan konstitusiyasına görə, Azərbaycanın yenə 7-ci maddəsinə görə, Azərbaycanda hakimiyyət bölgüsü prinsipi üzərində qurulubdur. Yəni, bu nə deməkdir? Azərbaycan hakimiyyətində 3 hakimiyyət vardır. Bunlardan biri o, deməli, icra hakimiyyətidir, biri o parlament hakimiyyətidir, buna da qanunverici hakimiyyət deyirlər, biri də məhkəmə hakimiyyətidir. Bəs baxaq görək, Naxçıvanda necədir? Naxçıvanda təsəvvür eləyin ki, Ali Məclisin sədri həm parlamentin sədridir, həm də icra hakimiyyətinin sədridir. Təsəvvür edirsiniz, bu ümumiyyətlə dünyada analog olmayan bir şeydir, dünyada elə bir şey yoxdur. Bu, belə necə deyim, Afrikanın cəngəlliyində də elə qanunvericilik yoxdur. Yəni təsəvvüründə onlar da bir adam... Həm diktatorlar belə səlahiyyətləri formal olaraqsa da bölüşürlər. Bölüşürlər. Burada heç birləşib hakimiyyət qoyur. Konstitusiya yazıb. Yəni, Naxçıvan Daxili İşlər Naziri, bəli. Siz iddia edirsiniz ki, Naxçıvan Daxili İşlər Naziri daha çox Vasif Talıbova tabidir. Vasif Talıbova tabidir. Nəinki vilayət Eyvazov. Ümumiyyətlə, Vasif Talıbov təyin edib bunu. Bax, acə bir şey deyim. Yox, hal-hazırda. Hal-hazırda deyim. Dediyiniz imzalma prosesi və bir bir müqavimət adı çəkdir. İndi... Mən sual verdim ki, Vasif Talıbov müqavimət göstərə bilərmiz? Bilir, də göstərir. Müqavimətə nümunə kimi... Yox, Vasif Talıbov yəni müqavimət göstərir. Onu bilirəm. Nümunə kimi göstərdiniz Daxili İşlər Nazirliyi, bəli, yerli nümayəndəsini. İndi mən də sizə sual verirəm. Siz deyirsiniz ki, bu sizə deməyə əsas verirmi ki, Naxçıvanın hal-hazırda ki, Daxili İşlər Naziri vilayət Eyvazovdan daha çox Vasif Talıbovdan təlimat alıb və ondan asılıb. Təbii, nəinki Vasif Talıbovdan, hətta İlham Əliyevdən belə daha çox Vasif Talıbova tabidir. Acə bir fakt deyəcəyim. Siz bilirsiniz, bu yaxınlarda İlham Əliyev bir çox, yəni o, həmən o Daxili İşlər Naziri, Naxçıvanın Daxili İşlər Naziri bu ilin əvvəlində təyin olunub, yəni yenidir, yeni nazirdir. Hansı bölgədəndir? Şeydəndir, o Kəngərli rayonundandır. İndi söhbət nədən gəlir? Təcrübədə heç olub, məsələn, Naxçıvanın Daxili İşlər Naziri, Naxçıvanlı olmasın? Yox, olmayıbdır. İndi təsəvvür eləyin, Sahib bəy. Bu adamı, deməli, nazir qoyandan sonra bunun vəzifəsi, rütbəsi polkovnikdir. Adı Rəşad İsmailovdur. Rütbəsi də polkovnikdir. Bu təyin olunandan sonra adətən nazirlərə generallıq rütbəsi verirlər. Prezident də hamıya generallıq rütbəsi verdi, buna vermədi. Yəni, bununla nə mesaj verdi? Sən orada müvəqqətisən, mən onu, o qurumu ləvq eləyəcəyim deyə belə bir mesaj verdi. Yəni, hal-hazırda Naxçıvan Daxili İşlər Naziri polkovnikdir. Məsələ, onun bir dənə o, deməli, o, belə deyək, mavini var, generaldır. Generaldır. Bunun özü polkovnikdir. Mən məsələ deyirəm, bu general nətər utanmır, gedir ona, qabağında belə çöz verir, durur, ondan təlimat alır. Yəni, təsəvvür etsin, niyə bu belə vəziyyətdir? Yəni, hal-hazırda Naxçıvanda Daxili İşlər Nazirinin mavini generaldır. Daxili İşlər Naziri polkovnikdir. Daxili İşlər Nazirinin mavini, yəni daxili qoşunların, belə deyək, daxili qoşunların Naxçıvan o diviziyasının rəhbəri, həm də Naxçıvanın o Daxili İşlər Naziri mavinidir də. Bu adam, adı da yadımdaydı, Niyaməddindir, nəm nədir. İndi bu adam təsəvvür eləyin, generaldır. Amma necə generaldır? O, şevron deyirlər də, bura qolun burasına belə o Azərbaycan rəmzini vurulan o rəmzə. Təsəvvür eləyin, o şevronda, o şevronu elə vurub ki, Azərbaycanın bayrağını tərsə mərsəf vurub. Azərbaycanın bayrağının yaşılı yuxarıdadır,
göğü aşağıdadır. Təsəvvür edirsiniz Chevron'u. Biri var bayrağın yaşılı yuxarıda adətən İran həmişə. İndi bizim bayrağı İrandakı görüşlərdə tərsinə asardı. İndi mən də onu buraxıram bu hökumətin üzərinə. O niyə bayrağını elə vurub? Özdə indi biri var bayrağı tutarsan, təsadüfən səhv tutarsan da. Amma bu bura vurur, bütün izlaslarda da elə çıxıyor. Mən paylaşmışdım. Yəni Daxili İşlər Naziri. Daxili İşlər Nazirinin mavini, general. Bu belə generaldır. Amma buna baxmayaraq adı generaldır da. İndi bu general hər gün gedir o Naxçıvanın polkovnikinin, polkovnik elə bil belə deyə nazirin qabağında Simirna durur, ona bir ses verir, ondan təlimat alır, ondan tapşırıq alır, gedir yerinə yetirir. DETAXA ilə bağlı məsələ həll olundu. Ha, indi bax gömrüyün sədri. İndi bir dəqiqə bir gələk də. Bilmən bilmirəm bizim bir vaxtımız nə qədərdi? Biz bir-bir Naxçıvandakı nazirlərə vaxt ayırsaq. Yox, indi önəmli şey bu. Onda biraz sürətli gedir. Ha. Təsəvvür eləyin, baxın, bu adam indi gətiribdir, qoyubdur bura, Vasif Talibov qoyubdur, prezident də buna polkovnik verməyib. Nə baş verdi bilirsiniz? Bu hər dəfə gedirdi, müəyyən yerlərdə çıxış eləyirdi, prezidentin də adını çəkirdi. Bu dəfə gedib çıxış eləyəndə, hətta nəinki o, Vasif Talibov da gedib çıxış eləyəndə Heydər Əliyevdən başlayır, özünü də qutarırdı. İlham Əliyev sanki yoxdur, mövcud deyil. Bu da gedib danışır, deyir ki, Allah belə, yəni başlayıb, Heydər Əliyev belə işlər gördü və dərhal Vasif Talibova keçir. Halbuki o vaxta qədər el olmurdu, İlham Əliyevə də biraz yaltaqlanırdı, mətiyə deyirdi, sonra keçirdi Vasif Talibova yaltaqlanmağa. Yəni, ümumiyyətlə, Naxçıvanda qayda buydu ki, birinci Heydər Əliyevə yaltaqlanırsan. İlham Əliyevin heç adına duz salan yoxdur. Hə, indi İlham Əliyev ağzını çəkən yoxdur. Təsəvvür elə, Naxçıvanda ümumiyyətlə yazılmamış bir rəsmi qanun var, qayda var idi. Birinci Heydər Əliyevə yaltaqlanırsan, ikinci İlham Əliyevə yaltaqlanırsan, üçüncü də Vasif Talibova yaltaqlanırsan, dördüncü də nə etdiyini deyirsən. Əgər gedirsən, deyirsən ki, mən getdim evdən, belə deyək, həyatdan o çörək aldım, hə? Onun üçün gərək deyəsən. Yəni İlham Heydər Əliyevdən mətiyə deyə gələsən, İlham Əliyevdən mətiyə deyə gələsən, Vasif Talibova da xüsusi bir bölüm ayırasan, xüsusi bir vaxt ayırasan, ona da yaltaqlanandan sonra deyəsən ki, mən getdim çörək aldım. Təsəvvür edirsiniz, bir dənə çörək almaq neçə saada başa gəlir. Xoşallanırmı Vasif Talibov? Vasif Talibov təbii, əlbəttə xoşallanacaq. İndi təsəvvür eləyin, görün prezidentə necə cavab verir də? Yəni, güya ki, bu prezidentə ehtiraz edir. Mənə niyə generallıq rütbəsi verməyibsən, mən sənə vəbşə adımı çəkmirəm. Yəni, bu dərəcədə faciə olar. İndi gələk bu şeyə, gömrüyə. Gömrüyün rəisi bilirsiniz ki, gömrüyün sədri. Bilirsiniz ki, bizim bu baş akademikin adı İsa Həbib Bəylidir, onun oğludur. İsa Həbib Bəyli, o nə tər indi gömrük rəisi olubdur? İsa Həbib Bəyli iki dənə yazı yazıbdır, iki yazı. Çox yazılar yazıb, kitab oradan bundan oğurladığı heç. Ümumiyyətlə, bir də söyləyərsiniz, çox qəribə bir şeydir. Bütün ölkəyə dedilər ki, Elmlər Akademiyası lağv olur. Bəli. Bir müddət keçdi, bütün ölkəyə dedilər ki, İsa Həbib Bəyli Elmlər Akademiyasının prezidenti təyin edilir. Bəli. Qardaş, bu ölkədə bir adam tapılmadı, sual versin ki, ay qardaş, siz 3-4 dəqiqə bu Elmlər Akademiyasını ləğv eləməmişdiniz və təzədən Elmlər Akademiyasına indi kimi prezident qoyursunuz. Mən Elmlər Akademiyası ilə bağlı məsələdə Elmlər Akademiyası bir siyasi mərkəz olaraq əslində vurulurdu Ramiz Mehdiyev prosesindən, xatırlayırsınız. Amma mən hesab edirəm ki, İsa Həbib Bəylin məsələsində ictimai rəyi də, sualları da susturdular. Elan elədilər ki, onun özü də Elmlər Akademiyasının prezidenti təyin edilib. Onun özü də prezidenti. Bu bir revanş idi. Ha, prezidentə, bəli, prezidentə ehtirazdır. Bu Rusun revanşıdır. Bax, dərd orasındadır. Başa düşün, bax, sizin qəbul eləyənmədiyiniz, bu Azərbaycan toplumunun anlamadığı şey. Mən onu başa düşürüm deyə sizə imkan yaratdım ki, siz təbii. İndi siz təsəvvür eləyin. Yəni, heç kəsin anlamadığı şey, bu nətər prezidentə qarşı çıxır. Çünki bunun arxasında, özlə, polislər açıq deyirlər, yəni polislər gedirlər, məsələn, rüşvət sat yığışdırılıb, axı, cəmaat gedir, deyir ki, axı, belə bir şey eşitmişik. Deyirlər ki, bizim arxamızda daha böyük qüvvə durub. Kim durur, polisin arxanda? Daha böyük qüvvə deyəndə ki... Bəs o polisin, Daxili İşlər Naziri, o digər sıravi polisdir. Naxçıvanda hər halda əhaliyə nisbətdə polis sayı az deyil.
O polis 2500-3000 şey polis vardı Naxçıvanda. Naxçıvanda polisi necədir Sahib bəy? Onu da mən deyim. Naxçıvanda polisin tərkibini dəyişmək üçün Azərbaycan, yəni keyfiyyətini artırmaq üçün, tərkibini dəyişmək deyəndə keyfiyyətini artırmaq üçün Azərbaycan Daxili İşlər Nazirliyi belə bir siyasət yürütdü. Naxçıvanda o doğulan uşaqları gətirsin, yəni Naxçıvanda yaxşı uşaqları, yəni savadlı uşaqları gətirsin burada polis akademiyasında bunları yetişdirsin və onları göndərsin Naxçıvanda polis deyiləsinlər. Və biləsiniz, polis akademiyasına giriş elə belə giriş mümkün deyil. 600 bal toplayan uşaqlar girir. Yəni 600. Çox oxumaq lazımdır. Çox oxumaq lazımdır. Çox da belə savadlı uşaqları yığdılar, yığıb gətirmişdilər. Hər il 30 nəfər Naxçıvandan uşaq qəbul olur. Bu şeyə nədir bu? Daxili İşlər Nazirliyi, Daxili İşlər Nazirliyi deyirəm, polis akademiyasına, yəni olurdu, indi bilmirəm, olur, olmur, indi yəqin ki, da ehtiyac qalmayıb. Təsəvvür elə Vasif Talıbov həzrətləri hesab elədi ki, Azərbaycan, və burada da 5 il oxuyur, ha, təsəvvür eləyin. 5 il aydır məktəblər, 4 ildir də düzdür, yəni ali təhsil məktəbləri. Burada 5 il oxuyursan, özdə 5 il nətər oxuyursan, gecə gündüz orada qalırsan, dövlət sənə hər il 100 min dollar, manat vəsait xərcləyir. Yəni, o uşaq oranı qutaranda dövlətin 500 min manatı gedir. Vasif Talıbov hesab elədi ki, bu uşaqlar, savadlı da uşaqlardırlar, 44 fəndən dərs keçirlər burada, hüquqdan, hüquq fənlərindən. İndi, yaxşı nə demək lazımdır bu hökumət? Təbii, təbii. Yəni, Allahın dostu. Zaten biz də son illər polisə, xüsusən Vilayət Eyvazov o sıra baxışları keçirir. Yaxşı nə demək lazım, qardaş? Və o sıra baxışında həm orada qazilərə və vətən müharibəsi əhlilərinə üstünlük verilməsi, həm də zaten orada o sıra baxışındakı o duruş və nizam bir müəyyən ipucuları verir ki, bir mexanizm var, bir təhsil mexanizmi. Bəs o bitirən Naxçıvanlı indi nə oldu? Hara gedir? O Naxçıvanlı gedib orada işləyəndən sonra onları başladılar sıxışdırmağa. Aşağılayırlar, onlara belə deyək. Burada oxuyublar, bunlar ayrı şey oxuyublar. Kim aşağılayır? Oradakı rəislər, polis rəhbərləri və niyə aşağılayırlar? Hesab edirlər ki, onlar Azərbaycanın oraya göndərdiyi casuslardır. Təsəvvür edirsiniz? Allah Allah, Əvəz bəy deməsin. Yəni Allah Allah Əvəz bəy çox deyirdi. Allah qapısını açsın. Allah qapısını açsın. İndi heç özümü, heç özümü Allah Allah deməkdən saxlaya bilmədim. Bəli. Niyə? Çünki ora hesab edir ki, ayrı dövlətdir. Baxın, indi burada biri yazıb Naxçıvanın statusu vardı Moskva müqabiləsinə görə. Naxçıvanın statusu zadı yoxdur. Moskva müqabiləsində nə var? Naxçıvan muxtar ərazidir. Muxtar ərazi hara? Muxtar dövlət hara? Muxtar ərazi nə deməkdir? Muxtar ərazi dövlət demək deyil. Muxtar ərazi odur ki, sən orada uzaqbaşı mədəniyyətlə məşğul ola bilərsən. Əgər başqa millətsənsə, Allah çox şükür Naxçıvan da başqa millət deyil. Bəs o zabitlər hara gedirlər sonra? O zabitlər, hə, bir də nə var? Bu zabitlər sonra, bunları sıxışdırırlar, bunlar məcbur olub işdən çıxırlar. Naxçıvan da işdən çıxdın, anan ağladır. Sənə Bakıda işə götürmürlər, niyə Vasif Talıbov bizə vermir? Təsəvvür edin, Vasif Talıbovun Naxçıvanda mən həmişə demişəm, Çar Rusiyasından qalma. Daxili İşlər Nazirinin akademiyasını bitirmiş zabitlər. İcazə verir. Gedir Naxçıvan, orada sıxışdırılır. Sonra tezədən, oradan Daxili İşlər Nazirliyi nədən bəs onları? Götürən bir şey. Niyə? Çünki onların şəxsi işinə yazılır ki, xidmətdə yararsızdılar. Naxçıvanda onları o şəkildə çıxardırlar, o şəkildə çıxardılan insanı da burada heç kəs götürənməz. Orada cəsus deyirlər, burada da yararsız. Burada demirlər, orada sənədin. Orada cəsus deyirlər ki, Azərbaycan cəsusudur. Burada da deyirlər ki, Naxçıvanın yararsızdır. Sizi təəccübləndirim, izazə verirsiniz. Nəinki polis, yəni serjantı, belə deyək də, indi oranı bitirən leytinant olur, baş leytinant olur akademiyanı, düzdür. Naxçıvanın bundan əvvəl bir naziri var idi, bundan əvvəl də belə deyək. Bir naziri vardı, Əhməd Əhmədov. Əhməd Əhmədov 17 il Naxçıvana nazirlik eləyib, yəni Daxili İşlər naziri olubdur. Onu deməli, keçəni tutdular. Və niyə tutdular? Məsələn, adını qoydular ki, rüşvət, yəni belə korrupsiya ilə məşğul olub. Bir adama deyərlər, yaxşı, korrupsiya ilə məşğul olub, sən bunu 2014-cü ildə çıxartmışdın, 17-ci ildə. 17-ci ildə tutardın da, niyə saxladın, 4 il sonra tutdun? Məsələ, deməli, korrupsiya deyil. Nədir məsələ? Bunu niyə tutublar?
Naxçıvanın bir yazılmamış qanunu vardı. Bu yazılmamış qanunu Çar Rusiyasından qalma qanundu. Adı təhkimçilik hüququdur. Bilirsiniz, piyadalın təhkimçi kətliləri olurdu. Yəni belə deyək də qulları olurdu, nökərləri olurdu. Onlar ömürlərinin axırına qədər bu qulun, bu ağanın ixtiyarından çıxa bilmirdilər. Hara qaçıb gedirdilər, hökmət tutdu, gətirirdi, qulağından verirdi bu şeyi. Əşirətdə də var, əşirət. Hə də, yəni bu Rusiyanın İndi əşirəti biz əşirət görməmişik axı, biz Rusya görmüşük. Mən o görə deyirəm, təhkimçilik hüququ. Yəni, qulağından tuturdu həmin mujikin, gətirirdi, verirdi, şeyə, nədir, Rus fiyadalına ki, alab sənin şeyin qaçıb, nədir, o nökərin qaçıb. Təhkimli kən. Kətdin, hə. İndi təsəvvür eləyin, Naxçıvanda da o qayda qanun hökum sürür və bu, Əhməd Əhmədov da işdən çıxıb gəlib bura, Bakıya, istəyir burada bir yerdə işləyə. İndi işləmək üçün nə etməlidir? Vasif xanın razılığını almalıdır. Yəni, ağa, fiyadal buna icazə verməlidir. Bu icazə vermək üçün onun oğlu ilə danışır, Rıza ilə. Mən bunu çox dəqiq bilirəm, ha? Çox dəqiq bilirəm. İstəyərlərsə, subut edərəm. Rıza ilə danışır, Vasif Talibovun burada bir oğlu var idi, miqrasiyada general idi. Bununla danışır, daha doğrusu bunun adamı ilə danışır. İndi də generaldır mı? İndi deyəsən, o göndəriblər Naxçıvanda istirahətə, yəni uzun müddətli istirahətə də belə deyək, məzuniyyətə. Uzun müddətli deyəndə ömürlük məzuniyyətə göndərir. Bu proses daxilində başa düşür. Hə, təbii. Çünki bu şeylərin hamısı ortaya çıxdı, bir çıxartdım ortaya və bu da elə nəticələndi. Siz təsəvvür eləyin, bu Əhməd Vasif Talibovun, o oğlunun belə deyək, adamı o Vüqar da adı. Vüqar nə bilim nə evdir, bilmirəm familiyası yadına çıxır. Cahal Holding'in güya sahibidir da, bu prezidentidir. Adına bunun siqaret Vüqar deyirdilər. O çünki Holding qurmamışdan əvvəl siqaret satırdı. Birdən-birə gəldi, oldu Holding'in rəhbəri. Deməli, nədir? Bu Holding'in başına gətiriblər, bunu qoyublar. Əslində, bu Holding'in özü kimindir? Vasif Talibovun şeyindir, Rızanındır. Nəsə, bununla görüşür. Deyir ki, mən burada bir dənə yerə getmək istəyirəm, bir vəzifəyə getmək istəyirəm. Mənə xan razılıq versin. Danışırlar, 12 milyon dollara şey razılıq alacaq, yəni xeyir dua alacaq. Təsəvvür edirsiniz, 12 milyon dollar. 12 milyon dollar gətir ver, sənə xeyir dua verim. Bu gedir 7 milyon dolları nağd gətirir, yəni belə deyək, qohum əqrəbalarından da özü də 17 nazir işləyib, özü də nazir işləməmişdən də əvvəl bu iş adamı idi, onu da deyim sizə. Hətta deyirlər ki, 3 milyon verib gedib nazir olubdur. Naxçıvanda, o dövrdə də, yəni hələ təzə söhbət hardası 20 il bundan qabaq. Harda qazanmışdı o pulu? O iş adamı idi. O iş adamı idi, indi mən bilmirəm, mən onu Naxçıvanda yaşayırdı, burada işləyirdi. Söhbət nədən gedir? Mən onu açığı dəstəkləmək fikrində deyiləm. Amma indi ədalət var da, ədalət. Niyə dəstəkləmək fikrində deyiləm? Yəni, pul alıb işə də qoymurlar. Yəni, Sahib bəy, niyə mən bunu dəstəkləmək istəmirəm? Yəni, bu adam, yəni dəstəkləmərəm. Niyə bunu dəstəkləmərəm? Bu adamın ən böyük zülmü mənə olubdur. Mənim qayınımı məhv eləyibdir orada. Təsəvvür edirsiniz, indi əgər şəxsi şeydən söhbət gedirsə, mənfəətdə... Burada tamaşaçılardan mənim indi... istəyirəm, o məsələyə deyinərsiniz. Məsələn, belə rəylər görürəm. Hansı klanın sifarişi kim, hansı klanı işləyir. Mən nə ki klan, nə ki. Biz onsuz da bu müzakirənin elə bir istiqamətə aparırıq ki, sonda mən biz efir rejissorumuzdan da xahiş eləyəcək, biraz efirimizi də bizi artırsınlar, biz bunun məntiqi bir solduğunu da ifadə eləyək. Nədən gedir söhbət? Aydın məsələdə bu Azərbaycan hakimiyyətinin problemləri də ortadadır. Despotik və avtoritar idarə etmə baxımından Azərbaycan hakimiyyəti də Naxçıvan hakimiyyətindən o qədər də yaxşı idarə olunmur. Amma, qardaş, amma, söhbət nədən gedir? Mən fikrimi çatdırım. Amma Azərbaycan dövləti bir Türkiyə ilə geosiyasi müttəfiqlik şəraitində qlobal yeni dünya düzənində, qlobal bir istiqamətlərdə milli bir konsepsiya üzərində oturub. Bu bir faktdır. Adətən. Amma söhbət Naxçıvanla bağlı məsələlərdə söhbət ayrı risklərdən gedir. İdarə etmə böhranı, cəmiyyətdə sosial ədalətsizliklər Azərbaycanda da, Naxçıvanda da eynidir. Və bunun da problemi əslində bu vətəndaşdır. Naxçıvanda bu qədər məmurlar despotik ola bilir, sistem, kəndlər bu şəkildə müqavimətsiz hala gələ bilirsə,
Bu elə ən çox Naxçıvan əhalisinin öz günahıdır. Ona görə ki, ənənə var idi. Hətta Heydər Əliyev kimi profesional siyasətçi belə Azərbaycan siyasətinə ikinci dəfə qayıdışında məhz Nehrəm kəndindən başladı bir siyasi bir istiqamət ortaya qoydu. O deyək ki, bir vizit kart aldı. Oradan, yəni əvvəl Nehrəmi bir inandırmaq lazım idi. Naxçıvan kifayət qədər pasiyanlar insanların olduğu bir yerdir. Və bu qədər insanın, pasiyanlar insanın Azərbaycan siyasətində də bu qədər Naxçıvan kökənli insanın olmasına baxmayaraq və Heydər bəyin söylədiyi bütün risklər də ortada ola ola hələ Naxçıvanda bir siyasi istiqamətlər yaranmır öz yerində. İcma işləri də yaranmır. Çox maraqlıdır. Artıq orada icma deyəndə icma ərəb dilində cəm deməkdir, düzdür? Bir işə əzm eləmək. Bax, indi icma nə deyə cəm? Orada axı cəmləşməyə sənə imkan vermirlər axı. Sən hətta belə deyə iki nəfər gedib belə deyə çayçıda oturmamağın üçün çayçıları məhv elədilər. Yəni bu icmanın məhfi demək deyilmi? Məsələn, kətlərdə çayçı yoxdur. Çayçı yoxsa nə icmadan danışacaq? Siz təsəvvür edin, təndiri məhv elədilər. Təndiri niyə məhv elədilər? Əvvəla səbəblərdən biri oydu ki, özləri çörək yapırdılar, o çörəyi, çörəyin alıcıları çox olsun. İkinci ən böyük səbəb nə idi? Təndir kollektiv əmək deməkdir, kollektiv. Yığışırdılar qadınlar. Bizdə məsələn çörək quyu kimi olur yerin. O ənənə var idi mi qonşular hamısı tamını götürüb hansısa günü gəlib bircə çörək yapır. Çörək yapırdılar. Bəli, məsələn bir qadınlar yığışırdılar, deyək ki 10 nəfər qadın çörək yapırdılar. Bir-birinə kömək edirdilər. O 10 evin qadını gəlirdi, bir-birinə çörək. 7-8 il qabaq sonuncu dəfə onu